Paytaxtın Xəzər rayonunun Türkün qəsəbəsində xüsusi karantin rejim qaydalarını pozaraq evlərin birində toy mərasiminin keçirilməsi aşkarlanıb. Milli Nöqtaz az media nöqtaza istinadən xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə sanitariya, gigiyena və karantin rejim qaydalarına əməl etməyən mərasimin iştirakçıları və təşkilatçıları barəsində qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Onlarla profilaktik söhbətlər aparılıb, karantin qaydalarına əməl etməyən vacibliyi diqqətə çatdırılıb. Ümumilikdə 28 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması ilə protokol tətbiq olunmaqla inzibati tənbih tədbirləri tətbiq edilib. Xankəndidə ermənilər tərəfindən satışa çıxarılan evlərin qiyməti sürətlə ucuzlaşır. Yeni Sabah.az Ermənistanın məşhur list.com saytını istinadən bildirir ki, bir neçə ay əvvəl satışa çıxarılan evlərlə hazırda satışa çıxarılan evlərin qiyməti arasında 10% fərq var. List.com saytında yerləşdirilən elanlardan açıq şəkildə görmək olur ki, Xankəndindəki mənzillərin qiymətində kəskin ucuzlaşma var. Dekabr ayında satışa çıxarılan 3 otaqlı mənzil 45 min dollara təklif olunurdusa, hazırda 41 min dollara təklif edilir. 2 otaqlı mənzillər 2-3 ay əvvəl 35-36 min dollara təklif edildiyi halda indi 27-30 min dollara kimi düşüb. Ermənistan mətbuatı yazır ki, 44 günlük müharibədən sonra Xankəndini tərk edən ermənilərin bir çoxu yenidən ora qayıtmaq istəmir və bu səbəbdən də mənzillərini satmağa çalışırlar. Mənzillərə tələb olunmadığı üçün isə qiymətlər aşağı düşməyə başlayıb. Ermənilərin həm insanlara, həm də mədəniyyət abidələrinə qarşı həyata keçirdiyi qətliamlar qəbul edilməzdir. Publika.az xəbər verir ki, bunu Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv dövlətlərin nümayəndə heyətlərinin üzvləri ilə birlikdə Gəncədə Ermənistanın raket zərbələri nəticəsində dağıntıya məruz qalmış binalara baş çəkən Türkiyə Respublikası Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fahrəddin Altun bildirib. Bura nəzər saldıqda mülki şəxslərin yaşadığı ərazini görürsünüz. Gəncə Azərbaycanın ən böyük şəhərlərindən biridir. İnsanlar gecə vaxtı yatan zaman raket atəşi nəticəsində qətrə yetiriliblər. Bu qəbul edilməzdir. Gəncədə 20-dən çox şəxs şəhid olub. Xocalıda Ermənistan nə edibsə, burada da onu etməyə çalışıb. Ermənistan cəbhədəki məğlubiyyətin qisasını Gəncədən almağa çalışıb. Türkiyə olaraq hər zaman qardaş Azərbaycanın yanında olmaqda davam edəcəyik, diplomat əlavə edib. Azərbaycan Milli Elmlər Akademiyasının Prezidenti Ramiz Mehdiyev və Prezident Administrasiyasının sabiq şöbə müdiri Əli Həsənovla bağlı şok fakt üzə çıxıb. Konkret nöqtəsinin araşdırmasına görə, Ramiz Mehdiyev və Əli Həsənov 1990-cı ildə Azərbaycan SSR Ali Sovetinə keçirilən seçkilərdə eyni dairədən 348 nömrəli xanlıqlar seçki dairəsindən deputatlığa namizəd olublar. Ramiz Mehdiyev o zaman Azərbaycan SSR Elmlər Akademiyası İctimai Elmlər üzrə Elmi İnformasiya Mərkəzinin şöbə müdiri Əli Həsənov isə Moskva Dövlət Universitetinin aspiranti idi. Qeyd edək ki, oxuculara təqdim olunan bu fakt Kommunist qəzetində dərc olunub. İrəvanda Rusiyalı general-leytenantın qızının meyidi aşkarlanıb. Redaktor.az bildirir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Bildirilib ki, David Anar küçəsindəki evlərdən birinin eyvanında qadın meyidinin aşkarlanması barədə məlumat ötən gün saat 17:40-da paytaxtın Kanaker Zeytun rayonunun polis bölməsinə daxil olub. Ermənistanın İstintaq Komitəsinin İrəvan İstintaq İdarəsinin Kanaker Zeytun rayonunun İstintaq bölməsinin tədqiqatçıları qrupu, həmçinin şöbə rəisinin rəhbərliyi ilə polis bölməsi operativ qrupu hadisə yerinə cəlb edilib. Mənzilin eyvanında meydi aşkar edilən 40 yaşlı qadının adı və soyadı açıqlanmır. Meydin yanında tapanca da tapılıb. Jurnalist Qaqiq Şamsiyan bəyan edir ki, meydi aşkarlanan qadının atası Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin general-leytenantıdır. Qeyd olunur ki, tapanca onun atasına məxsusdur və hədiyədir. Qadının ölümünün intihar və ya bədbəxt hadisə nəticəsində baş verməsi ekspertizadan sonra müəyyənləşəcək.
Yeni tip koronavirüsle mübarizə çərçivəsində epidemiya başlayandan bu yana 142 ölkədən 100 mindən çox vətəndaş müalicə üçün Türkiyəyə gətirilib. Publika.az xəbər verir ki, bunu İstanbuldakı Dolmabahçe Sarayında Beynəlxalq Demokratlar Birliyi Qadın Qolları ilə Gənclik Qolları Mərkəzi Qərar və İdarə Heyətinin üzvlərini qəbul edən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan çıxışı zamanı deyib. O bildirib ki, Türkiyə epidemiyası ilə mübarizə çərçivəsində bugünə qədər 157 ölkə və 12 beynəlxalq quruma yardım göndərib. Avropada təxminən 6 milyon türk yaşayır. Onlar yaşadıkları ölkələrin siyasi, mədəni, iqtisadi və ictimai həyatına da böyük töhfə verir. Bundan gurur duyuruq. Uğur Şahin və Həsrət Türeci kimi alimlərimizin COVID-19 peyvəndini inkişaf etdirməkdə əldə etdikləri uğurlar göstərir ki, onlara dəstək və fürsət verildiyi zaman nələrə qadir olduqlarını göstərə bilirlər. Bu cür nümunələr təkcə Avropa türkləri deyil, digər köçən insanlara da inam və cəsarət hissi verir. Türkiyə COVID-19 epidemiyası dövründən daha da güclənərək çıxacaq. Tədbirlərə sarılıb, tənqidə təslim olaraq epidemiyayla mübarizəmizi davam etdirəcəyik deyə ölkə lideri bildirib. Gəncənin icra başçısı Niyazi Bayramovun Gənclər və İdman Naziri Azad Rəhimovun qudası olmasını vurğulamağıma cürbəcür don qeydirənlər oldu. Bu halı xüsusi vurğulamağımın bir cizahı var. Bugün yüksək vəzifələri təhlil etsəniz görərsiniz ki, əksəriyyəti qohum əqrabadır. Pravda.az-ın xəbərinə görə bunu hüquqşünas Aslan İsmailov deyib. Aslan İsmailov bildirib ki, məmurların sırasında qudalar xüsusi yer tutur. Məhz buna görə dəfələrlə yazmışam ki, Azərbaycanda bir şək müdirini vəzifədən çıxaran da ölkənin yarısı silkələnir. Hakimiyyət həm də özü üçün təhlükəli olan bu ziyanla ənənədən imtina etməlidir. Ölkəmizdəki erməni diversantlarının azad edilməsi ilə bağlı məsələləri hansısa mərhələdə müzakirə edə bilərik, lakin bunun üçün şərtlərimiz yerinə yetirilməlidir. Yəni, minalanmış ərazilərin xəritəsi verilməli, Laçın dəhlizi nəzarətə götürülməli və Şuşaya atılan İskəndər M raketi ilə bağlı məsələyə aydınlıq gətirilməlidir. Bunu ARB24-ün nə baş verir verilişini açıqlamasında politolog Elxan Şahinoğlu deyib. O bildirib ki, rəsmi İrəvan Bakının şərtlərini yerinə yetirmədiyi təqdirdə onların qaytarılması barədə məsələlər müzakirə edilə bilməz. Ermənistandakı və Rusiyadakı siyasi dairələr anlamalıdırlar ki, şərtlərimiz yerinə yetirilməyənə dək ölkəmizdəki erməni diversantları qaytara bilmərik. Bu, Azərbaycanın maraqlarına uyğun deyil. Politolog qeyd edib ki, Rusiya erməni diversantlarının qaytarılmasını istəsə də, ölkəmizə açıq-aşkar təzyiq göstərmir. Rusiyanın baş prokuroru Igor Krasnovun Bakıya və İrəvana göndərilməsi Moskvanın erməni diversantlarla bağlı problemin həllində maraqlı olmasını göstərir. Lakin biz belə bir anda bu addımı ata bilməzdik. Çünki bu hal Ermənistanın Rusiya ilə birgə ölkəmizə təzyiq etməsi görüntüsünü yarada bilər. Həmçinin qərbdən də müəyyən dairələr bu əsirlər mövzusunu gündəmə gətirməyə çalışırlar. Lakin bu məsələni kimlərsə qaldıra bilsə də ölkəmizə təzyiq edə bilməz. Azərbaycanda koronavirus infeksiyasına 2414 yeni yoluxma faktı qeydə alınıb, 1695 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni sabah nöqtəsi verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 36 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 285.993 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 250.708 nəfər müalicə olunaraq sağalıb, 3.915 nəfər vəfat edib. Aktiv xəstə sayı 31.370 nəfərdir. Ölkədə son sutqa ərzində 13.248, hazırki dövrədək isə 3.018.445 test aparılıb.